İradə Həmidli, Saadət Partiyası İsmail Rəhman Təşkilatının sədri. Nə deyə bilərsiniz bu günkü məhkəmə prosesi ilə bağlı? Bu günkü məhkəmə prosesi onu göstərir ki, xalq bütün enerjisini qoymağa hazırdır. Hamı öz İsmail hadisələrinə görə, hamı öz dua bilməsi ilə çalışır bu hakimiyyətin bütün iç yüzünü açıb göstərmək üçün bir daha sübut edir. Xalqı yollara salmaqla, boş bir şeyle xalqın uşaqlarını heçirədən həbs elədilər. Xalq öz müəllimini qorumaq üçün hadisələrlə qan başına gəldi. Mən Həmzə İsmailim, Sabah Partiyasının üzvüyəm. Mən də bugünkü məhkəmələrimizdən axırı bircə dəfə də olsa qərərsiz, ədalətli bir qanun gözləyirəm uşaqların azadlığa buraxılmaq üçün və yaxud da ən yüngül cəzə ilə heç olmayıb. Belə istəyərdim ki, azad olsun da bircə dəfə məhkəmə özünü də təpər tapıb bir ədalətli qanun çıxarsın. Salam Zərdüş bəy. Bugünkü proseslə bağlı gözləntiləriniz nədir? Nə deyə bilərsiniz? Ümumi vəziyyət var idi, xahiş edirəm. Bizim ulu öndərin bir təcrübəsi var. Bir adamı şərləyirlər, sonra həbs eləyirlər. Sonra bu qanunsuz hərəkətə xeyli başqa adamları cəlb eləmək üçün müstəntiqlərə əmr verirlər ki, qurama bir iş qursun, saxta bir iddianamə yazsınlar. Sonra hakimlərə tapışırlar ki, onlar vicdanlarını ayaq altına atıb bir dənə saxta hökm versinlər. Sonra salırlar içəri, daba. Bütün dünya aləm qalxır, Azərbaycanın adı rüsvay olur, ayaq altında qalır. Ondan sonra 3 ildən, 4 ildən sonra gəlib ona deyəndə ki, axı bu adam həbs olub deyib, mənim xəbərim yox, heç bilmirdim. Yox, bu məsələ, onda qoy əlinə yazmanla əff edin, günahına keçir. Kimsə yazır, kimsə yazmır. O bir adamı tədbəxt edəndən sonra sındıranda, ki, söz alırlar ki, gəlib məbəd qarşısında təzim eləyərsən, buraxırlar. Bəzən heç onsuz da buraxırlar, amma əsas odur ki, öz cinayətkar hərəkətlərinə güya ki, qanun vasitəsilə don giydirirlər. Çox sağ olun, təşəkkür edirəm. Yenə? Arif bəy, bugünkü məhkəmə ilə bağlı gözləntiləriniz nədir? Nə deyə bilərsiniz? Təəssüf ki, Azərbaycanda ədalət mühakiməsi sistemi mövcud deyil, ona görə məhkəmənin ədalətli olacağına ümid bəsləmirəm. Siyasi sifariş hansı istiqamətdə olacaqsa, o istiqamətdə də məhkəmə yəqin ki, qərar qəbul edəcək. Arzu edərdik ki, bu günahsız məhbuslar qısa müddətdə azadlığa çıxsınlar. Bilirsiniz ki, yanvar ayının sonunda Avropa Şurasında Azərbaycanla bağlı məsələ müzakirə olunacaq və həmin Şuranın sesiyasına dək Azərbaycanda olan siyasi məhbusların, haqsız yerə həbs olunanların, İsmaili məhbuslarının, Yadigar bəyin, digər jurnalistlərin, İlqar Məmmədovun, Tofiq Yaqubunun və başqalarının azadlığa çıxması hesab edirəm ki, təkcə bu insanların özləri üçün yox, təkcə onların yaxınları üçün yox, həm də Azərbaycan hökuməti üçün, Azərbaycan dövləti üçün vacib bir hadisə olardı və Azərbaycan hökumətinə də ismarışım bundan ibarətdir ki, tezliklə, məsələn, dekabr ayının sonuna dək Azərbaycanda siyasi məhbus problemini həll etsək. Çox sağ olun, Arif.